Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə qat-qat xəmirdən sobada ətli pirajki resepti paylaşıram. İlk öncə xəmir hazırlayıram. Öncədən 1 saat buzluqda saxladığım 600 qram kərə yağını 750 qram una batıraraq sürtkəcdən keçirirəm. Böyük stəkanda 2 ədəd yumurtanı qarışdırıram. Bir çay qaşığı duz əlavə edirəm. Yenidən qarışdırıram. Bir xörək qaşığı yarım sirkə əlavə edirəm. $220 ml buz kimi su əlavə edirəm. Yaxşı qarışdırıram. Hazırladığım qarışımı yağ və una əlavə edirəm. Xəmir yoğururam. Gördüyünüz kimi xəmiri qıraqdan içəriyə doğru yoğururam. Qeyd edim ki, yağ əriməməsi üçün xəmiri sürətlə yoğurmaq lazımdır. Hazır xəmiri streclə bağlayıb soyuducuya qoyuram. Vaxtınız varsa, bir gün soyuducuda saxlayın. Vaxtınız azdırsa, 3 saat soyuducuda saxlamaq kifayətdir. İndi isə içecek hazırlayıram. Tavaya 2 xörək qaşığı qədərində duru yağ tökürəm. 200 qram mal əti əlavə edirəm. Qeyd edim ki, bu ölçü yarı xəmir üçündür. Əgər bütün xəmirdən pirajki hazırlayacaqsınızsa, ölçünü 2 dəfə artırın. Bir çay qaşığı duz əlavə edirəm. Bir orta boy doğranmış soğan əlavə edirəm. Qarışdırıram. İsfiyot əlavə edirəm. İçlik hazırdır. Dəzgaha azacıq un səpirəm. Soyuducudan çıxardığım xəmiri 4 hissəyə ayırıram. Qeyd edim ki, qat-qat xəmiri 2 ay buzluqda, 1 həftə soyuducuda saxlaya bilərsiniz. İstədiyiniz vaxt, istədiyiniz təamı hazırlaya bilərsiniz. Buna görə də mən xəmirin yarısını istifadə etdim. Bir hissə xəmiri çox nazik olmamaq şərti ilə yayıram. Lazım olduqca un səpirəm. Yaydığım xəmiri gördüyünüz fiqurla kəsirəm. Bunu banka qapağı ilə də edə bilərsiniz. Qıraqlardan çıxan xəmiri soyuducuya qoyub yenidən pirajki hazırlayacağam. Xəmirə bir dolu çay qaşığı içlik qoyuram.
Xəmirin qıraqlarını yaxşı yapışdırıram. Gördüyünüz şəkildə bükürəm. Qeyd edim ki, xəmirin yarısı ilə 20-24 ədəd pirajki çıxır. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Xəmirin qalınlığı bu formada olmalıdır. Pirajkiləri yağlı kağız qoyduğum listə düzürəm. Üzərlərinə yumurta sürtürəm. Öncədən isidilmiş 200 dərəcə sobada üzəri qızarana qədər bişirirəm. Pirajkilərim hazırdır. Çox gözəl görünüşü var və olduqca dadlıdır. Çox kövrəkdir. Süfrələrinizin bəzəyi olacaq. Hazırlayan hər kəsə indidən nuş olsun deyirəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək hələlik.